Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bu günləri sizə Evinaz'ın təqdim etdiyi klasik üsulda inşa edilmiş mənzillərlə tanışdıracağım. Mənzillərə keçmədən öncə binalar haqqında ümumi məlumat verəcəm. Kompleksimiz 12 binadan ibarətdir və hər binanın ayrı-ayrı tutub 3 liftdir və 2 yeraltı qaracı mövcuddur. Hal-hazırda 11-ci mərtəbədə satışda olan mənzil haqqında məlumat verəcəm. Mənzil 147 kvadrat metr 4 otaqdan ibarətdir. Sizləri yaxından tanış edin. Mənzilimiz tam yaşayış üçün hazırdır. Siz de belə gözəl mənzilə sahib olmaq istəyirsinizsə, o zaman Evinaz şirkətinə müraciət edə bilərsiniz.